Salam, hər vaxtınız xeyir, dəyərli müştərilərimiz. Hamınızın axtardığı proyekt əşyalı 3-cü mərtəbədə hamısına pəncərə düşən, qarşısına bina yoxdur. Hamısını göstərəcəm sizə. Gəl birinci qonaq otağımız, birinci mənzilimizin girişi ilə tanış edək. Bu mənzilimizin girişidir. Mənzilimiz göründüyü kimi həqiqətən səliqəli təmir olunub 6 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Həm qazımızın sayğacını göstər. Qazımızın sayğacı. Girişimiz həqiqətən çox genişdir. 6 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. 54 kvadrat metr. Əşyalar hamısı qalacaq. Start qiymətimiz 80 min manat. İndi isə keçirik. Mətbəximizə bu. Mətbəxdir. Mətbəx mebelimiz yığılıb, elektrik avadanlıqları hamısı təzədir. Təzə salafandan çıxıb. Demək olar ki, elə salafandadır. Qonaq otağımızı göstərdi. İndi isə keçirik. Yataq otağını, bu da yataq otağıdır. Bütün mebellərimiz hamısı yığılıb, termomuz, şkafımız, taxtımız. Yaxınlığında məktəb, bağça fəaliyyət göstərir. Mənzillə bağçanın məktəb arabası maksimum 100 metrdir. Bu da sanitar qovşağımız. Yığılıb, aksesuarlarımız tam yığılıb hamısı. Start qiymətimiz, dəyərli müştərilərimiz, 80 min manat. 3-cü mərtəbədə 54 kvadrat metr. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görəsiniz. Sağ olun.